Oktyabrın 29-da Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şəki şəhərinə gəldilər. Dövlət başçısı və birinci xanım xalqımızın ümummilli lideri Heydər Əliyevin yeni ucaldılmış abidəsini ziyarət etdilər. Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov rayonda görülən işlər haqqında məlumat verdi. Prezident İlham Əliyev müvafiq tapşırıqlarını verdi. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Heydər Əliyev mərkəzinin açılışında iştirak etdilər. Mərkəzdə Ulu Öndərin həyatının və çoxşaxəli dövlətçilik fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən materiallara və tarixi sənədlərə geniş yer verilib. Heydər Əliyev fondunun fəaliyyətinə həsr olunmuş xüsusi güşədə fondun bir sıra sahələrdə həyata keçirdiyi layihələrdən ətraflı bəhs olunur. Mərkəzdə kompüterlər və digər ən müasir avadanlıqla təchiz olunan xidməti otaqları fəaliyyət göstərəcək. Xarici dillərin tədrisi otağı, 60 və 20 yerlik iclas salları, rəsim və foto studiyaları, elektron kitabxana, kompüter, rəqs, intellektual oyun dərnəkləri fəaliyyət göstərəcək. Mərkəzdə Şəkinin tarixinə həsr olunan güşə də yaradılıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva daha sonra Bayraq Muzeyinin açılışında iştirak etdilər. Muzeyin sərgi zalında 3 bölmə var. Burada Azərbaycan xanlıqlar dövrünün xəritəsi, orta əsrlərə aid döyüşçülərə əks etdirən manekenlər, orta əsrlər xanlıqlarının bayraqları, 19-cu əsr Azərbaycan şəhərlərinin gerbləri, qədim metal sikkələr, kağız pullar nümayiş olunur. Bundan başqa muzeyin eksponatları arasında Azərbaycan Xalq Cümhuriyyəti dövrünü, Azərbaycan SSR dövrünü və müstəqillik dövrlərini əks etdirən konstitusiyalar, gerblər, bayraqlar, poçt markaları, orden və medallar sərgilənir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva daha sonra Şəki-Kiş avtomobil yolunun açılışında iştirak etdilər. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov məlumat verdi ki, uzunluğu 7,2 kilometr olan bu yol 17 min nəfərin yaşadığı 2 yaşayış məntəqəsini birləşdirir. Yol boyu bütün lazımı infrastruktur qurulub. Dövlət başçısının sərəncamı ilə Kiş çayı üzərində uzunluğu 88,2 metr, hərəkət hissəsi 8 metr olan körpü bərpa olunub. Sonda xatirə şəkli çəkdirildi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şəki Asan Əyad kompleksinin açılışında da iştirak etdilər. Prezidentin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi şöbə müdürü Fuad Ələsgərov, həmçinin prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev kompleks barədə ətraflı məlumat verdilər. Sayca 15-ci olan bu mərkəz Şəki, Qax, Zaqatala, Balakən və Oğuz rayonlarında qeydiyyatda olan ümumilikdə 510 mindən çox vətəndaşa xidmət göstərəcək. Prezident İlham Əliyev mərkəzi işə saldı. Burada 11 dövlət orqanı tərəfindən vətəndaşlara xidmət göstəriləcək. Eyni zamanda mərkəzdə funksional yardımcı xidmətlər təşkil ediləcək. Burada 190 əməkdaş və 50 könüllü çalışacaq. Dövlət başçısına digər xidmət növləri və layihələr barədə məlumat verildi. Sonra mərkəzin kollektivi ilə görüşən Prezident İlham Əliyev artıq beynəlxalq miqyasda Azərbaycan brendi kimi tanınan asan xidmət mərkəzlərinə müraciətlərin sayının 25 milyona yaxınlaşdığını dedi. Hazırda asan xidmət mərkəzlərində 320 növ xidmətin göstərildiyini vurğuladı. Dövlət başçısı gələn il daha 5 belə mərkəzin istifadəyə veriləcəyini bildirdi. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq ölkənin hər yerində olduğu kimi Şəkinin də tarixi simasını qorumaqla sürətlə inkişaf etdiyini deyən Prezident İlham Əliyev burada infrastruktur layihələrinin uğurla icra olunduğunu diqqətə çatdırdı. Sonda xatirə şəkli çəkdirildi. Heydər Əliyev fondu tərəfindən inşa olunan Şəki şəhər qarışıq tipli uşaq evinin yeni binasının açılışında da iştirak edən Prezident İlham Əliyevə və birinci xanım Mehriban Əliyevaya məlumat verildi ki, uşaq evinin 1930-cu ildən veriləşdiyi bina qəzalı vəziyyətə düşdüyündən Heydər Əliyev fondunun Prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən 1 hektar ərazidə sahəsi 2000 kvadrat metrdən çox olan 2 mərtəbəli yeni bina inşa olunub. Bütün yaş qrupları üzrə 80 yerlik olan uşaq evi Şəki rayonu ilə yanaşı digər ətraf bölgələri də əhatə edir və hazırda valideyn himayəsində məhrum olan 3 yaşdan 20 yaşadək 60 nəfər burada məskunlaşıb. Binada oğlanlar və qızlar üçün ayrıca bölmələrdə yerləşən, zəruri inventar və avadanlıqla təchiz edilən 2, 3 və 4 nəfərlik olmaqla yataq otaqları, kitabxana, kompüter, musiqi otaqları, emalatxana, idman zalı, uşaqların asudə vaxtlarını səmərəli keçirməsi üçün istirahət otağı və digər bölmələr yerləşir. Burada məktəbə qədər yaş qrupları üçün 20 yerlik uşaq bağçası da fəaliyyət göstərir. Uşaq evinin ərazisində açıq havada idman meydançası da qurulub, ərazidə yaşıllıq zonası salınıb. Heydər Əliyev fondu tərəfindən uşaq evinə müvafiq avadanlıq və avtobus hədiyyə olunub.
Daha sonra Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Abad Keramika və Tətbiqi Sənət Mərkəzinin açılışında iştirak etdilər. Prezidentin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi şöbə müdürü Fuad Ələsgərov, həmçinin Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev Abad layihəsi çərçivəsində görülən işlər və gələcək layihələr barədə dövlət başçısına məlumat verdilər. 1867-ci ildə tikilmiş tarix memarlıq abidəsi olan iki mərtəbəli binada işçilər və təlimlərə qoşulacaq şəxslər üçün istirahət otaqları, termik soba otağı, təlim otağı, xammal anbarı, hazır məhsul anbarı, etnobutik, ofis və xalçaçılıq otağı yerləşir. 40 sənətkarın işlə təmin ediləcəyi mərkəzdə sənətkarların istehsal etdikləri məhsulların satışı da təşkil olunacaq.